Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabratda Madeira Mebel Salonunun arxa tərəfində, Zabratın tam mərkəzində, burada olmayan şey yoxdur, kanalizasiya, hər şey var. Əzizlərim, ümumi 3 otaqlı evi sizə təqdim edirəm. Bura bizim mətbəximiz, bax bu da mətbəxin, yəni həyətə açılan pəncərəsidir ki, yəni küçəyə deyil, öz həyətindədir. Yəni çox gözəl bir küçəni göstərdim ki, baxın ki, görün necə yerdir. Bura qeyd etdiyim kimi bizim mətbəximiz idi. Bura bizim qonaq otağımız. Maşallah görürsünüz, qonaq otağı nə boydadır. Bura yataq otağı. Bura ikinci yataq otağı. Burası sanuzi. Əzizlərim, indi isə gedən evimizin həyəti ilə tanış olağın. Evimizin belə maşın girən də həyəti var əzizlərim. Qiyməti 62.500 manatdır.